Ha, Azerbaycan halkı. Demek benim bu deport haberi çıkandan sonra hakimiyet çok sevinmişti. Hakimiyetin trolları benim şeklimi koyup yanında da şampan butulkası koyup sevinirler ki bak bu şampan deyir sana girecek deyirlerdi. Ve Allah'a çok şükür girmedi. Ve o şampanı ben dedim görürük kim kime girecek o şampan. Ve o şampanı bugün Mehriban'ın götüne soğacağım. Ne oldu? Ha, dındıqdan əmələ gələnlər. Ne oldu? Bəs mənə şampan soxurdunuz. Ha? Ne oldu? Alınmadı. Mehriboş. Ay Mehriboş. İndi hamı görsün ki bu şampanı mən sənin götüne soğacağım. Ay Mehriban. Ha? Dünən də mənim TikTok səhifəmi vurdu. Bax, mən sizə bilən sirdeyim. Azərbaycan hakimiyyətində kimin ağzına verirsiniz verin. Kimi söyürsünüz söyün. Kimin ne bilim ne karşısı neyin? Ama bir tane bak bu müqəddəs analardır. Belki Azerbaycan'da, ümumiyyətlə Azerbaycan'dan kənarda yegane bloggerim ki belki de. Benden sonra da belki bir kişi olar. Ama en çok mənim bunların müqəddəs anasının ağzına verən. Ha? Mehriban qəhbəsi. Dünən TikTok'umu bağladı canlı yayında. 1400 adam canlı yayın baxa baxa. Vurdular mənim TikTok'umu bir həftəlik bağlatdırdılar. Mən də ona cəza olaraq və hansı ki mənim o pluka ilə şəkimi paylaşanlar var. Ha Mehriban, ala götüne girir mi ala? Ala, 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 ala. Yo, Mehriban deyir ki burası nazikdir. Burasından soğuk, burasını xoşlayır o. O yoğun xoşlayır, yo. Ay özür, bu nedir? Su qatıldırıb durmuşsan, ay Mehriban. Bu nedir? Qatıldırıb gəlmişsən üstümə. Cinsi dəyişmişsən. Axı sən qadın Zeynep Xeyrağaydın. Buna da qatıldırıb gəlmişsən. Bunu mu qoyu böyle? Oba! Oba Mehriban! Bunu doyuşturan yoxdur. Cinsin dəyişibdir. Cinsin dəyişib. Kayfı duranda qatdalıyır belə soğur dındığına. Görsünüz mü? Adam manyaktır, manyak. Başa düşsünüz manyak. Manyak Mehriban Əliyeva. Ala! Bununla doymursan ala! Aya trollar! Aya hakimiyyətin götünə girən o medialar. Hansı ki mənim pulka ilə şəkilini paylaşırdınız ha. Alın bax. Ala. Ala bax. Mamaz. Uy. Ay yavaş. Ay yavaş. Az ne varsa buraya katıldır bir sürü gel. Ala bax. Götüne götüne götüne. Bak. Bak. Götüne bak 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 bak. Gördünüz mü? Bak sokuram. Sokuram bak. Sokuram. Bu kameram belliyim ki herkes yaxşı görsün de. Herkes yaxşı görsün. Bak bak bak. Ala bak, baba. Götüne Mehriban ala. Aa, angırır bak, angırır. Ay deyir, ay Allah koymuyun. Beni zorluyorlar. Zorluyorlar köpek kızı. Ha? Çöp kızı gör. Anan aydanın coruna sokun ben. Sen neydin beni gelip burada dövdürtüren? Ha? Ve bir tane sirr açım değerli emvetenler. Demek hansı ki deport kararı çıxartırılmışdı mənim hakkımda. Mənə görə, məlumata görə bu qəhvə hakimiyyət o deport qərarını çatdırırmış. Bilmirəm nə qayırıb, nə inib, kimə orada nə qədər verib, da bilmirəm. Amma mən bunun götürüm, bu pulkanı soxuram. Ala bura, qəhvə, tüz sənin ölümün coruna. Ha, Azərbaycan hakimiyyəti, xoşunuza gəlirmi? Mən Manaf Cəlizadəyəm. Siz məni pulka ilə şey elədiniz, ha? Qorxutdunuz ki, pulka sənə girəcək. Amma bax, müqəddəs ananıza soxdum bu pulkanı. Ha? Hələ gözdə dalına zalim bağlayıb şəhərə çıxartdırıb gəzdirəcəm. Azərbaycan hakimiyyəti. Xoşunuza gəlir mi müqəddəs ananızın ağzına belə vermək? İndi deyin osturun buradan.